iman gətirmisinizsə, bilin ki, ələ keçirdiyiniz hər hansı qənimətin 1/5-i Allahın, Peyğəmbərin, onun qohum-əqrabasının, yetimlərin, yoxsulların və yolçularındır. Allah hər şeyə qadirdir. Ənfal surəsi 41-ci ayə. Hər vaxtınız xeyirli olsun, dəyərli Vilayət TV izləyiciləri. Hər birinizi şəri suallara cavab verilişindən salamlayıram. Bildiyiniz kimi, biz bu verilişdə sizlərdən gələn şəri sualları oxuyub cavablandırırıq və bunun üçün həmişə olduğu kimi studiyamıza dəyərli qonaq dəvət etmişik ki, fikir sahədə mütəxəssisdir. Siz də ekranda gördüyünüz WhatsApp nömrəsinə öz şəri suallarınızı yazıb göndərin ki, biz də bu verilişlər vasitəsilə sizin suallarınıza cavab verək. Vaxt itirmədən studiyamızın dəyərli qonağını sizlərə təqdim etmək istərdim. Studiyamızın qonağı Höccətül-İslam Ustad Zaman Zamanovdur. Salamlayıram Ustad, hər vaxtınız xeyirli olsun, xoş gəlmişsiniz. Əleyküm əssalam və rəhmətullah, Hüseyin, çox sağ olun, çox təşəkkür edirəm sizə və dəyərli izləyicilərimizə. Təşəkkür edirəm Ustad, icazənizlə izləyicilərdən gələn sualları oxuyum. İzləyicimiz yazır ki, taksi sürücüsüyəm, sərxoş bir şəxs yaxınlaşıb harasa getmək istədikdə onu apara bilərəm. Əudu billahi minəşşeytanirracim, bismillahirrahmanirrahim və sallallahu alə seyyidinə Muhammedin və alə alihi tayyibinə tahirin. Baxın, Hüseyin müəllim, bunu bir neçə şəkildə təsəvvür etmək olar və cavablandırmaq olar. Birinci şəkili bundan ibarətdir ki, bu sərxoş bir şəxs və yaxud da ki, məsələn, ayıq bir şəxs ki, sərxoş deyil, yaxınlaşır taksi şoförünə, buyurur ki, məsələn, məni apar filan yerə, çox üzr istəyirəm izləyicilərdə, məsələn, sizdən şərab içməyə. Bu istəyir indi gedə, məsələn, şərab içməyə. Və yaxud da şərabını içib təzədən, məsələn, gedib davam eləmək istəyir, məsələn, fərz edək. Bu halda bu şəxsi aparmaq icazəli deyil. Çünki günah aparıram bunu, mən bunu. Günahı köməkli edirəm bunu. Bu cür olduğu təqdirdə bunu ora aparmaq icazəlidir. Amma bir dəfə də vardır ki, yox, artıq bu şərabını içib, günahını eləyib, məndən evə getməyini, məsələn, istəyir, mən deyir ki, evə apar. Və yaxud da ki, ayrı bir yerə istirə geçsin, bu cür olduğu təqdirdə şey aparmağın heç bir eybi yoxdur, onlar icazəlidir. Çünki bu artıq harama mən bunu aparmıram. Bu haramını görüb, haram işini edib, bunu halal bir şey aparırım, evini aparırım və yaxud da ki, ayrı bir yerə aparırım. Bu cür olduğu təqdirdə heç bir eybi yoxdur, onlar. Təşəkkür edir, Ustad. Növbəti izləyicinin sualı belədir ki, yolda tapdığım pulu nə etməliyəm? Yolda tapdığı pulu, hökümü, ümumən alimlər arasında bu barədə, bu məsələ barəsində müxtəlif görüşlər var ki, inşallah mən hər bir alimin özünə məxsus olan rəyini qeyd eləyəcəm və müqəllidlər də eləyə bilərlər. Həmin o təqid elədikləri müştəhidin nəzərinə götürüb əməl eləsinlər. Baxın, tapılan əşya əlamətin olub-olmaması və yaxud da ki, məbləği həmin o əşyanın hökmündə təsiri qoyur. Bəzi əlamətlər vardır ki, məsələn, o tapılan əşyada və yaxud da ki, tapılan əşyanın miqdarı təsir qoyur, məsələn, bunda ki, nə eləmək lazımdır. Sistan ağanın nəzərinə görə tapdığımız pul bir dəfə əlaməti vardır, bir dəfə də ki, əlaməti yoxdur. Əlamət də dedikdə bu nəzərdə tutulur ki, yəni bunun sahibi gəlib itən bir əşyanı vəsf eləsə, desə ki, filan şəkildə idi, filan məsələn, fərz edək, misal olaraq deyirəm, bir dənə 100 manat itirmişəm, bir dənə 50 manat itirmişəm, itirdiyim pullar bir dənə 20 manat, bir dənə 5 manat. Hər kəs ki, bu şəkildə pul itirməz. Bu artıq bir əlamətdir. Bu pulların növü artıq bir əlamət sayılır. 100 manat, 50 manat, 20 manat, 5 manat. Bu artıq bir əlamətdir. Yəni, əlamət dedikdə bu nəzərdə tutulur ki, gəlib bunun sahibi öz itirdiyi əşyanı mənim üçün vəsf eləsə, artıq biləcəm ki, bu bunundur. Buna deyirlər əlamət. Əlamətsiz də dedikdə artıq bunun heç bir əlaməti yox. Məsələn, fərz edək, bir dənə 100 manat itirib. Bir dənə 100 manatın nə kimi bir əlaməti olar? İndi üzərində hər hansı bir naxış, hər hansı bir nömrə, hər hansı bir şey olmasın. 100 manatın nə kimi, məsələn, digər 100 manatlardan fərqi var ki, heç bir şey. Hamısı, məsələn, eyni şəkildədir. Ona görə, əgər tək bir dənə 100 manat ki, ayrı üzərində heç bir şey yoxdur, bunu ola bilsin, vəsf eləmək olmasın. Ola bilsin, məsələn, bəzi 100 manatların özündə bir xüsusiyyətlər olsun, fərz edək, üzərində nömrə var və yaxud da ki, üzərində hər hansı bir şey yazılıb, başından, məsələn, biraz kəsiblər 100 manatı və yaxud da ki, hər hansı bir əlaməti var ki, məsələn, bundan ola bilsin,
Məsələn, bu da əlamətdir sayısı. Amma yox, əgər tək bir 100 manatdırsa ki, üzərində heç bir şey yoxdur, bunu ayrı bir 100 manatlardan fərqləndirəcək bir şey yoxdur. Ona görə də əlamətdir sayılmır. Tamam. Buna görə Ağustani buyurur ki, tapdığımız əşya bir dəfə əlamətsizdirsə, miqdarı fərqi yoxdur. İstəyir bunun miqdarı, bu pulun miqdarı, məbləği 2 qram yarım gümüşdən çox olsun, istər az olsun. Bu cür olduğu təqdirdə bu şəxs eləyə bilər, bunu özünə götürsün. Çünki əlaməti yoxdur. Bir dənə 100 manat tapmışam. Əlaməti də yoxdur. Ağustani buyurur ki, eləyə bilər özünə götürsün. Əlaməti yoxdur. Və yaxud da ki, bir dənə 1 manat tapmışam. Əlaməti də yoxdur. Eləyə bilər buyurur ki, özünə götürsün. Əlaməti yoxdur. Yaxşı, əlaməti var. Onda necə eləyə? Ağa buyurur ki, əlaməti varsa, onda bunu böləcəyik 2 qismə. Və hökmləri də fərqlidir. Əlaməti var, məbləği necədir? Bir dəfə məbləği 2 qram yarım gümüşdən çoxdur və eyni zamanda əlaməti də var. Bu cür olduğu təqdirdə Ağustani buyurur ki, bunu özünə götürə bilməz, ehtiyatı vacibəsində. Gərək sahibinin adından sədəqə versin. Bir dəfə də vardır ki, əlaməti var və miqdarı da çoxdur. Miqdarı 2 qram yarım gümüşdən məbləği çoxdur. Bu cür olduğu təqdirdə bu şəxsin vəzifəsi bundan ibarətdir ki, bir il sahibini axtaracaq, tapdığı yerdə məlumat verəcək, məsələn, dükanın qabağında tapıb və yaxud da ki, bazarda tapıb, həmin o ətrafa səs salacaq ki, belə bir əşya tapılıb və yaxud da ki, elan verəcək o yanlarda. Bir təqribən sahibini axtarmalıdır ki, axtarışın da nə şəkildə olmağı fikir kitablarda qeyd olunub. İnşallah gələcək verilişlərdə fürsət eləsə, onları da işarə eləyər. Əgər bir il axtarsa, sahibini tapsa ki, bir il ərzində aparıb verəcək. Yox, əgər tapmasa bu bir il ərzində, onda ehtiyatı vacibə əsasən sahibinin adından sədəqə verəcək və eləyə də bilər bir ildən çoxsa, çox da saxlasın. Amma bir il tamam olmamış, ümidsiz olsa ki, mən 8 ay işdə sahibi tapılmayacaq, ümidsizəm, bu cür olduğu təqdirdə həmin hakimi şərin icazası ilə sədəqə verməlidir. Bu, sistem ağanın nəzəri. Xamneyi ağanın nəzərinə gəldikdə, ağa da buyurur, tapılan əşyanı bölmək olar 2 qismə, əlaməti olan və əlaməti olmayan. Əlaməti olan da nədir ki, biz qeyd elədik. Sahibi gəlsə, vəsb eləsə, artıq səndə yəqin ən azından xatircəmlik yaransa ki, bunundur. Əlaməti olan dedikdə bu nəzərdədir. Ağa buyurur ki, tamam İstan ağanın fətvasının əksidir təqribən. Buyurur ki, tapdığınız əşyanın bir dəfə əlaməti yoxdur. Bu cür olduğu təqdirdə miqdarının nə qədə olması şərt deyil. İstər 2 qram yarım gümüşdən çox olsun məbləği, istər az olsun. Burada nə edəcək? Ehtiyat vacibəsindən sədəqə verəcək. Buyurur ki, bir dəfə də bunların əlaməti var tapdığımız əşyanın. Bu cür olduğu təqdirdə bunu da bölmək olar 2 qismə. Birinci qismi bundan ibarətdir ki, bunun məbləği, əlaməti olan bir əşya, pulun məsələn məbləği 2 qram yarım gümüşdən təqribəndir bunlar. Azdır, bu cür olduğu təqdirdə ehtiyatı vacibəsindən sahibinin adından sədəqə verəcək. Bir dəfə də vardır ki, bu tapdığımız əlaməti olan əşya, şəhərin məbləği təqribən 2 qram yarım gümüşdən çoxdur. Bu cür olduğu təqdirdə bir il sahibini axtaracaq və əgər tapsa ki, verəcək ona, əgər tapmasa özünə götürə bilər. Əgər yox, bir il tamam olmamış edə bilər, bunun nə eləməli, ümidsiz oldu. Bir il tamam olmamış, 7-8 aydan sonra ümidsiz oldum da sahibini tapa bilmirəm. Bu cür olduğu təqdirdə sahibin adından sədəqə verəcək. Təşəkkür edir, Üstad, dəyərli məlumatınız üçün və izləyicimiz də ki, belə gözəl və aktual mövzuda sual göndərib. Növbəti izləyicinin sualı belədir ki, Üstad, xanımlar saçlarını kəsib sata bilərlərmi? Bəli, özü-özündə heç bir evi yoxdur. Onlar icazəlidir, kəsib saçlarını satmaları icazəlidir. Çünki ola bilsin, bunu bir xanım alacaq, öz məhrəminin yanında istifadə edəcək. Bu ehtimallar var və bu cür olduğu təqdirdə də heç bir evi yoxdur, sata bilər, icazəlidir. Təşəkkür edir, Üstad. Növbəti izləyici yazdır ki, andı pozmaq günahdırmı? Baxın, əgər bir nəfər and içib, təbii ki, öz şərtləri ki, var fikir kitablarda qeyd olunub, yəni şəri həqiqətən də and olarsa, qəsəm olarsa, və bir dəfə and içir ki, bir işi görəcəm, bir dəfə deyir ki, bir işi tərk eləyəcəm. Məsələn, and içir ki, mən filan günü oruç tutacam, günün də təyin eləyir və yaxud da ki, filan günə ehsan verəcəm. And içirsən ki, bir işi görəsən. Və şəri cəhətdən də həm gücün çatır ona, həm də ki, şəri tərəfdən də təsdiqlənib şəriyyət tərəfindən. Bir dəfə də and içir ki, məsələn, mən filan bir işi tərk edir, məsələn, siqaret çəkməyəcəm. Tərk edir, məsələn, tərk eləmək üçün and içir. Əgər gəlib sonra bu işi
yerinə yetirsə, siqaret çəksə və yaxud da gəlib oruç tutmasa və yaxud da gedib ki, ehsan verəcəm, etməsə bunu, həm günah iş görmüşdür, həm də ki, kəffarası vardır. Kəffarası da bundan ibarətdir ki, onlara fəqir yedirdəcək və yaxud da ki, onları geyindirəcək. Əgər bunların heç birisinə gücü çatmasa, onda 3 gün oruç tutmalıdır. Bəzi ağalar buyurur, bu 3 gün ardı olmalıdır, fasilə olmadan. Bəzi ağalar da buyururlar ki, yox, fasiləsiz də edə bilər. Tutsun, bir gün tutsun, 2 gün tutmasın. Sonra o yerdə qalan bir gün tutsun ki, hər kəs öz təqdir elədi, müştəyidə müraciət. Təşəkkür edir, üstəd. Növbəti izləyicimiz yazdı ki, nəzirin siğəsi nə şəkildə oxumalıyıq? Bunu ötən verilişlərimizdə də qeyd eləmişdik. Bəli. Ümumən, baxın, nəzirin, çox vaxt insanlar nəzirin siğəsini düzgün yerinə yetirmirlər və sonra da elə bilirlər ki, buna əməl etmək vacibdir. Çox şəkil, çox, məsələn, sual veriləndə və soruşursan ki, nəziri nə şəkildə etməlisən, görürsən ki, düzgün bir şəkildə yerinə yetirmir və bu cür olduğu təqdirdə bu nəzir həyata keçməyir və bunu əməl eləmək də vacib deyil. Deyir ki, məsələn, misal olaraq, övladım əsgərlikdən gəlsin, bir qoyun kəsəcəm. Bu nəzir şərqi deyil, bunu yerinə yetirmək də vacib deyil. Və yaxud da ki, mənim övladım, məsələn, institutda qəbul olsa, filan, məsələn, gedib yeri ziyarət edəcəm, ehsan verəcəm. Bu şəkildə əgər deyilsə, bu nəzir həyata keçməyib. Və əməl eləməyi də vacib deyil. Nəzirin həyata keçməyindən ötəri gərək bunun siğəsində Allah kəlməsi olunsun. Allah kəlməsi insan istifadə ilə tələffüz eləyir. Buyurur ki, məsələn, övladım əskərlikdən gəldikdən sonra Allah üçün, məsələn, filan günü də təyin eləmək istəsə eləsin, eləməsidir. Deyilsin ki, mən övladım əskərlikdən gəldikdən sonra ilk cümə günü, məsələn, Allah üçün qurban kəsəcəm. Məsələmə bu şəkildə, Allah üçün, Allah gəlməsin. O gün təyin olunmasa da fərqi yoxdur. Bəli, bəli, desin ki, məsələn, yalnız övladım, Allah gəlməsi olmalıdır. Bəli, olmalıdır ki, məsələn, övladım əsgərliyə gəldikdən sonra eləyə bilər belə desin ki, qüdrətim olduğu zaman, ilk, məsələn, qüdrətim olduqda, necəm, Allah üçün bir qurban kəsim, Allah gəlməsi olmalıdır. Və yaxud da ki, bu şəkildə desin, övladım, məsələn, ministrə daxil olduqdan sonra Allahın mənim üzərimdə bir vəzifə olsun ki, filan günü, məsələn, ehsan verəcəm. Allah kəlməsi ümumən olmalıdır. Allah və yaxud da ki, Allahın digər adları ki, olmalıdır. Tam nəzir həyata keçsin ki, və ona da əməl etmək vacib olsun. Yox, əgər bunlar olmasa, başqa bir şəkildə bayaqları qeyd elədiyim kimi, o şəkildə deyibsə, o nəzirə əməl etmək vacib deyildir. Deyil. Yəni, bu Allah kəlməsi, Allah üçün, Allaha xatir, Allahın boynunda bir vəzifəsi, bunların fərqi yoxdur. Yalnız Allah kəlməsi, Allah kəlməsi olsun, nəzirdə olmalıdır ki, Rəbb kəlməsi olsun, Allahın digər adları ki, var, onlardan istifadə eləsə, elədiyi halda nəzir həyata keçirir. Bəli. Təşəkkür edirəm, üstad, dəyərli məlumatınız üçün. Fasiləmiz var, fasilədən sonra davam edərik. İnşallah. Dəyərli izləyicilər, fasilədən sonra yenidən sizinləyik, bizi izləməyə davam edin. Dəyərli izləyicilər, verilişimiz davam edir. Vilayət TV efirində yayımlanan Şəhli Suallara Cavab verilişini izləyirsiniz. Verilişimizin qonağı Höccətül-İslam Ustad Zaman Zamanovdur. Ustad, qaldığımız yerdən davam edək, izləyicilərin suallarını oxuyayım. Növbəti izləyicimiz yazır ki, kağıza səcdə etmək olarmı? Demək olar ki, bir neçə dəfə təkrarlanmış suallardan ki, biz də bunun cavabını bir neçə dəfə qeyd edəyim. Ola bilsin, yeni izləyicilər olsun. Ki, xüsusən də, məsələn, sualı qeyd edən, ola bilsin, salfetkaya gəldik də ki, bu da demək olar ki, çox sual soruşulur ki, istəyirəm, bunda cavabını verəm. Əgər bunların əsli o şeylərdən hazırlanıb ki, onlara səcdə etmək olar əsillərinə. Məsələn, yarpaqdan düzəldilib ki, yarpağa da səcdə etmək icazələdir. Bəli. Əgər əsilləri bundan düzəlibsə, ki, bəli, səcdə etməyin heç bir eybi yoxdur, onlar icazəlidir. Yox, əgər bunlardan düzəlməyibsə, elə bir şeylərdən hazırlanıb bu kağız və eyni zamanda salvetkə ki, bunların əsillərinə səcdə etmək əslində də icazəli deyildi. Əsillərinə səcdə etmək icazəli deyil. Çünki kağız da gedib bundan düzəldirib, salvetkə də bundan düzəlib. Bu cür olduğu təqdirdə səcdə etmək icazəli deyildir. Ola bilsin, şək halında olsunlar ki, çox vaxt da bu şəkildə olur, mənim kağız nə bilim, bu nədən düzəlib. Bu salvetkə ki var, bəli. Yəni. Çox vaxt da bu şəkildədir insan, yəni yəqinə çata bilmir bunun əsli nədəndir. O şeylərdən düzəlib ki, ona səcdə etmək icazəlidir, ya o şeylərdən ki, ona səcdə etmək icazəlidir, bu məlumat olmur çox vaxt. Bəli, müəyyən etmək bəzən çətin olur. Bu cür olduğu təqdirdə ola bilsin, sual eləsinlər nəyə, bu cür olduğu təqdirdə səcdə etmək icazəli deyildir. Bəli. Ta insan yəqinə çatmalıdır ki, bu həqiqətən elə bir şeylərdən düzəlib ki, ona səcdə etmək icazəlidir, o şəkildə yəqinə çatdıqdan sonra. Təşəkkür edir, ustad. Növbəti sualı oxuyayım. Növbəti sual belədir ki, səfərdə 8 gün qaldıqdan sonra
əlavə 5 gündə qalacağımı niyyət etdim. Bu halda namazlarımı tam qılmalıyam ya qəsr? Çox gözəl bir sualdır Hüseyn müəllim. Ümumən bildiyiniz kimi səfərin hökmlərindən biri budur ki, əgər bir nəfər A məntəqəsindən B məntəqəsinə səfər eləyirsə və lazımı məsafə bu iki məntəqə arasında varsa, çünki bildiyiniz kimi məsafə alimlərinin arasında müxtəlifdir. Bəziləri 45, bəziləri 44, bəziləri 41 kilometr buyururlar ki, hər kəs öz təqdir elədiyi müştəyidə müraciət etməlidir. Əgər bu lazımı olan bir məsafə bu A məntəqəsi ilə bir məntəqəsi arasında olarsa, alimlər buyururlar ki, bu namazların eləyəcə 4 rükətli namazların qəsr qılacaq. Bir neçə yerdə istisna olunub ki, bu məsafəni getməyə baxmayaraq buyururlar ki, tamdır namazın. Biri budur ki, məsələn, çox səfər eləyən. Çox səfər eləyən də ayrı öz bəhsi var alimlər. Çox səfər eləyən haçan sidq eləyir, haçan bu şəxsə deyirlər çox səfər eləyən, onda ayrı bir bəhsdir. Bir də istisna olunub ki, məsələn, haram üçün səfər eləyir. Məsiyyətli günah səfərdir məsələn. Gedir hansısa məntəqədən, çox üzr istəyirəm, sizdən vəzləcəyəm, gedir şərab gətirməyə. Çünki günah bir səfərdir. Və yaxud da ki, atasının, anasının razılığı olmadan onları incitdiyi təqdirdə gedir, məsələn, günah səfərdir. Burada da baxmayaraq ki, məntəqədə, həmin bir iki məntəqə arasında məsafə var, yenə də günah səfər olduğu üçün namazı tamdır. O, həmin o istisnalardan ki, bir iki məsafənin olmasına baxmayaraq bu şəxs namazın tam qılacaq, həmin 10 gün qalmalıdır. Mən gedirəm A məntəqəsindən B məntəqəsinə, orada qəsd eləyirəm ki, 10 gün qalacam. Bu cür olduğu təqdirdə nə qədər ki, o məntəqədəyəm, 10 gün qalacağımı qəsd eləyirəm, mənim bütün namazlarım olacaq, dörükət namazlarım olacaq, tam. Orucudakı həmin orada? Bəli, orucundakı bəli tutacaq, məlumdur bəli. O, amma bu şəxsin, bu izləyicimizin sualı fərqlidir. Bu buyurur ki, mən 5-8 gün qaldım, sonra, çünki məqsədim mənim 8 gündür, sonra da 5 gündə əlavə olundu. Əvvəldən qəsd eləməyib ki, 10 gün qalacaq. Əhsən. Bu alimlər ki, buyururlar ki, 10 gün qalacağı yerdə namazları tamdır, yəni əvvəlcədən bunu qəsd eləsin. Əvvəlcədən mənim məqsədim qəsd iqamət olsun. Burada qalacağımın 10 günün qəsd edirəm əvvəlki gündən. Məndə bu qəsd var. Nə ki, sonrakı günlərdən? 8 gün qaldım, sonra yenə də 5 gün qaldım, sonra yenə də 8 gün qaldım. Hələ belə davam eləsə, nə qədər ki, mən 10 gün qəsd eləməmişəm, namazlarım nə olacaq? Həmin namazlarım, ta ki, 31-ci gün tərəddüdlü şəkildə qaldıqdan sonra, ondan sonra da namazı nə olacaq? Tam olacaq. Nə qədər ki, mən bir dəfəlik qəsd eləməmişəm bu 10 gün qalmağı, bir gün 8 gün qaldım, bir gün 5 gün qaldım, sonra üzərində 5 gəldi, sonra üzərində 4. 10 gün ki, bir dəfəlik qəsd eləməmişəm, namazlarım qəsirdir. Yəni, o halda mən eləyə bilərəm ki, namazlarımı tam qalım, bir dəfəyə 10 gün qalmağı qəsd edə bilərəm ki, burada elə bilmir. Burada da eləmədiyi üçün də namazları qəsirdir. Təşəkkür edir, Üstad, dəyərli məlumatınız üçün. Növbəti izləyicimiz yazır ki, yarpağa səcdə etmək olarmı? Yarpağa səcdə etmək, onlar özü üstündə icazəlidir, amma üzüm yarpağı ki, əvvəl-əvvəl həmin o təzədə biz qeyd elədik. Yəni, təzədirsə üzüm yarpağı ki, o yeyilmək üçün istifadə olunur, çox vaxt bəzi yeməklərdə istifadə olunur. Bunu ağalar buyurlar ki, ehtiyat vacibəsən səcdə etmək olmaz. Amma hətta üzüm yarpağı bir az keçdikdən sonra, bir müddət keçdikdən sonra artıq istifadə olunmaz halda olarsa? İstifadə, bəli, buyurduğunuz kimi istifadə olunmur. Ona da səcdə etmək icazəlidir, olar. Amma yerdə qalan yarpaqları da səcdə etmək icazəlidir. Təşəkkür edir, Üstad. Növbəti izləyicinin sualı belədir ki, həm halal, həm də haram qazancı olan bir şəxs məni qonaq dəvət edib. Bəli. Evində yemək icazəlidir. Bəli, icazəlidir. Nə qədər ki, mən bilmirəm. Düzdür, həm haram qazancı var, həm halal qazancı var. Məsələn, fərz edək ki, bilən marketdə həm orada haram bir şeylər satır, həm də halal bir şeylər satır. Nə qədər ki, mən bilmirəm hal-hazırda ki, qarşıma qoyduğunu ərzaq ki var, bu halal qazancdan alınıb ya haram qazancdan ki, istifadə etməyə. Əgər müəyyən olunsa ki, məsələn, haramlansa ki, orada filan kəsin puludur, məsələn, bu haram puldur ki, gedib bundan alıb ki, onda icazəliyidir. Başqası, məsələn, başqasının puludur, onun icazəsi olmadan gedib bu puldan istifadə edib ki, istifadə etməsi icazəli deyil ki, bəli. Təşəkkür edir, Üstad. Növbəti izləyicinin sualını oxuyayım. Qunutda Quran ayəsi oxumaq olarmı? Olar, icazəlidir. Qunutda Quran ayəsi oxumağın heç bir maniyyəsi yoxdur. İcazəlidir olar. Təşəkkür edir, Üstad. Növbəti izləyici yazır ki, pul verib qəza namazlarını qıldırmaq olarmı? Baxın, əgər məqsəd öz namazlarıdırsa, öz qəza namazlarının ki, olmaz. Nə qədər ki, həyatdadır, nə qədər ki, sağdır ki, bu işi icra eləmək icazəlidir. Ola bilsin, sonradan vəsiyyət eləsin, pul buraxsın.
buyursun ki, mən vəfat etdikdən sonra mənim namazlarımı, oruclarımı müsəlmə yerinə yetirəm. Bunun eybi yox. Nə qədər ki, amma sağdır, həyatdadır, namazların, ibadətlərin yerinə, pulla yerinə yetirməsi icazəlidir, gərək özü yerinə yetirsin. Amma yox, məqsəd budur ki, atamın, anamın və digər, məsələn, şəxsin, babamın, digər, məsələn, qohumların və hər kim olur, bir şəxs ki, məsələn, onun namazlarını yerinə yetirmək istəyirəm ki, dünyadan köçüb, bundan heç bir yoxdur. İcazəlidir, olar, əcir tuta, pulu verə, məsələn, atasının, anasının namazlarını yerinə yetirməkdən ötəri, oruclarını yerinə yetirməkdən ötəri. Bunun heç bir maniyyəsi yoxdur, olar. Təşəkkür edir, üstad, dəyərli məlumatınız üçün. Növbəti izləyicinin də sualı, elə bilirəm, ən çox soruşulan suallardandır. Xanımların dəstəmazı ilə kişilərin dəstəmazı arasında fərq varmı? Bəli, buyurduğunuz kimi, çox soruşulan suallardandır. Vacib nöqtəyi nəzərdən xanımlarla bəylərin dəstəmazı arasında heç bir fərq yoxdur. Onlarda da vacib budur ki, üzlərini yusunlar, sağa, sola, başlarını məsəksinlər, sağ ayaqlarını, sol ayaqlarını. Bu demək olar ki, müştərəkdir həm xanımlarda, həm bəylərdə. Amma müstəhəb bəzi əməllərdə fərq vardır ki, o da bundan ibarətdir ki, bəylər əllərini yuduqları zaman müstəhəbdir, məsələn, çöl tərəfdən, dirsəkdən başlasınlar. Xanımlara müstəhəbdir, məsələn, içəri tərəfdən başlasınlar dəstəmaz aldıqları. Vacibatda, vacibatda heç bir fərq yoxdur. Fərq olan müstəhəbdir. Bəli, bəli, həmin müstəhəbdir. Təşəkkür edir, üstad. Növbəti izləyicimiz yazır ki, ruku və səcdədə Quran ayəsi oxumaq olarmı? Məşruhdur. Demək olar, məşhur nəzər bundan ibarətdir ki, bəyənilmir ki, rükuda və səcdədə Quran ayəsi oxunulsun. Burada da məqsəd məşruhda, məqsəd budur ki, yəni namazın savabını azaldacaq. Misal olaraq qeyd edirəm, əgər fərz edək ki, mən adi halda, adi zikirləri desəkdim, mənə mütəalallah buna görə, bu namaza görə 100 savab verəcəkdirsə, bu işi gördüyüm üçün, məsələn, Quran ayəsi oxuduğum üçün, 95 saat verəcək, məsələn buyuram, misal ünvanı ilə. Məşruhdur, amma hər bir halda namaz düz sayılır, onlar icazəlidir. Təşəkkür edir, üstəd, dəyərli məlumatınız üçün. Növbəti izləyicinin sualı belədir ki, su olmadığı üçün təyəmmüm etmişdir. Bəli. Su tapıldıqdan sonra həmin təyəmmüm aradan gelirmi? Bəli, bəli, su tapıldıqdan sonra həmin təyəmmüm aradan gedəcək, məsələn, misal olaraq. Qeyd edirəm, fərz elə ki, zöhr namazı üçün su yox idi, mən ümidsiz idim. İstər son vaxtı qədər gözlədim dəstəmaz aldım, istərsə də ki, ümidsiz oldum artıq, su tapmayacağım. Təyəmmüm elədim, namazımı qıldım və daxil olduq məğribə. Məğrib azanı verildi, məğribə işi azanı verildi və mən də su tapdım. Eləyə bilmərəm, həmin o aldığım təharət ki var dəstəmazla, təyəmmümlə əldə eləmişdim. Ondan eləyə bilmərəm də mən elə namazımı bu şəkildə davam edəyəm. Artıq o təyəmmümlə aldığım təharət aradan gedir və mənə lazımdır ki, dəstəmaz alam su ilə və namazlarımı qalam. Minnətdar ustad, növbəti izləyicinin sualını oxuyum. Növbəti izləyici yazır ki, aldığımız kalbası və sasikaların üzərində halal yazıldığı halda ondan istifadə edə bilərikmi? Baxın, bunu bir neçə şəkildə təsəvvür etmək olar Hüseyin müəllim. Bir dəfə müsəlman ölkəsindən bunu alırıq, bu kalbasanın sasikanı və digər ət məhsullarını. Bir dəfə də kafir ölkəsindən alırıq. Nə qədər ki, müsəlman ölkəsindən biz alırıq, çünki bizim bir qaydamız var, suqul müslimin, müsəlmanların bazarı. Nə qədər ki, müsəlman bazarından alırıq, həmin o kalbasaların hətta üzərində halal yazılması belə istifadə etməyin heç bir yoxdur, maniyyəsi yoxdur. Alimlər fətva veriblər buna. Çünki müsəlmanlar bazardır və müsəlmanın da vəzifəsi bundan ibarətdir ki, şəriətin qoyduğu qanunlara əsasən heyvanı kəsin. Bunlar da müsəlmandır ki, bunlar da riayət eləməlidir. Və mən də bu kalbasanı, sasikanı və digər ət məhsulları ki, toyuq olsun, qoyun əti olsun, inək əti olsun aldığım halda ki, şək edəm görəsən şəri yolla kəsilib ya yox, həmin bu qaydanı tətbiq edirəm, istifadə etməyimin heç bir eybi yoxdur. Hətta halal yazılmasa belə müsəlman ölkəsidir. Yox, əgər bir dəfə də var, insan yəqin bilir. Yəqin bilirəm mən ki, bu şəri yolla kəsilməyib. Bu cür olduğu təqdirdə təbii ki, istifadə etmək olmaz. Nə qədər ki, şək alındasan, ehtimal məsələm üçün verirsən, ola bilsin şəri yolla kəsilməyib, bu cür olduğu təqdirdə bu qayda tətbiq olunacaq və pak hökmündədir, yeyilməsi də icazəlidir müsəlman ölkəsində olduğu üçün. Çünki müsəlmanlar gərək vəzifələrinə riayət edərlər. Yox, əgər kafir ölkəsindən alınsa, həmin o halal yazılmağın heç bir etibarı yoxdur. Halal yazılmasa ki, heç halal yazılsa da belə heç bir etibarı yoxdur. Yalnız o yerdə icazəlidir ki, biz yəqinə çataq ki, bu şəri yolla kəsilib. Kafir ölkəsindən aldığımız təqdirdə. Əgər bu cür bir yəqinə çatsaq, istifadə etməyimiz icazəli, əks halda icazəli deyil.
Təşəkkür edir ustad, dəyərli məlumatlarınız üçün və dəyərli vaxtınızı ayırıb gəldiyiniz üçün. Bizə ayrılan vaxt burada sona çatdı. Növbəti verilişdə inşallah görüşək. Dəyərli izləyicilər, bugünlük bizə ayrılan vaxt burada sona çatdı. Sağ olun.